Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Putin fərman imzaladı. Toplanış başladı. Rusiya Prezidenti Vladimir Putin ölkə vətəndaşlarının 2022-ci ildə hərbi toplanış üçün ehtiyatdan çağırılması haqqında əmr imzalayıb. Oxu24.com-un məlumatına görə bu barədə sənəd hüquqi informasiya rəsmi internet portalında dərc olunub. Sənəddə deyilir. 2022-ci ildə ehtiyatda olan Rusiya vətəndaşları Rusiya Silahlı Qüvvələrində, Dövlət Təhlükəsizlik Orqanlarında və Federal Təhlükəsizlik Xidməti Orqanlarında hərbi toplanışa çağırılsın.